Sabirabadda bir mərtəbədən ibarət 5 otaqlı fərdi yaşayış evi yanıb, hadisə rayonun Kovlar kəndində baş verib. Kənd sakini Əli Həsənova məxsus ev anidən alovlanıb. Hadisə yerinə cəlb olunan Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə hissəsi yanğını söndürüb. 200 kvadrat metr sahəsi olan evin yanar konstruksiyaları kül olub, yanğının səbəbi hələlik məlum deyil.